الحمد لله رب العالمين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين وصلى الله وسلم على من بعث رحمة للعالمين سيدنا ونبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين ثم أما بعد ابن جوزن رحمه الله تعالى لصالة سنوخ مواطة ومدرج فهو إنسانا Ömrünü zay اسه وقد قيل ان الانسان يتنفس كل يوم وليله وعشرين الف نفس تيرمشتشي إنسان بيرجون بيرجن بيرجا زاير زنداير دورد من دفع نفس اور اثنا عشر تدخل واثنا عشر تخرج ون من دفع نفس تشير ون من دفع نفس صخر وكل نفس كخزانه هل نفست صان تشي sən gör nə edirsən onlarda elə etdiyinə nəzər yetir müəllif buyurur hasan el-basri rəhimehullahu təala buyurur ki innel məlailikə tagrisu lil abd fi'l-cenneh fərubbama fatru fiqalu lehum fequlun fatara sahibuna fa fatarna heyja mələklər bir bəndə üçün cənnətdə ağac əkilər bəzən isə bu işdə ləngiyirlər onlara bundan ötürü bir söz deyildikdə deyirlər ki deyildik, deyildik, bizim sahibimiz ləngiyədiyi üçün biz də ləngiyirik. Sonra Həsən Rəhiməhullah və təala buyurur ki: "Əmədūhum rahimakumullah bin-nafəqə." Allah sizə rəhmet etsin. Onlara nəfəqə ilə yardım edin. Yəni xeyirli əməlləri etməklə onlara köməkçi olun. İbnü'l-Cəuzi Rəhiməhullah və təala buyurur ki: "Və yatafakkalü'l-insānu fī ṣā'imin jalasa waqta'l-əşā'i liyufṭira ma'a man kāna muftirā wakilāhumā yəşba'a hīnə'id." İnsan bir oruclu adamın axşam vaxtı oruzlu olmayan birisi ilə yemək səfrəsinə əyləşdiyi barədə düşünsün. Bunlardan hər kəsi bu səfrədən doyduqları hal halda dururlar. Fa qadha haba ta'abus saum wa rahatul <laughs> iftar wa tabaayyana al hal fi thawab. Buyurur ki, bu zaman oruzluğun yorğunluğu və yeməyin rahatlığı gedir. Lakin savab baxımından bu iki nəfər arasında olan hal tam fərqli olur. Yaxud buyurur ki, wa kadhalika li akhawan طالب احدهما العلم من صغره واثر الاخر البطاله فاجتمعا عند علو السن فقعد في في مكان يقول كي ها بهله انسان iki qardesin misali barede düşünsün onlardan biri uşaq yaşlarindan elm tələb edir digeri isə heç bir şeylə məşğul olmur onlardan hər ikisi yaşlaşıb qocalıq vaxtına çatdıqda bir yerdə əyləşirlər fala ha ala hada asaru al-ta'bi wa qad hasala al-ilm wa al-taqwa birinin üzərində yorğunluq əlamətləri görünür. Həmin adam elm və təqwaya yelanmışdı. Qola isebiyed vekemin azaidir rahat şey. Digərinin isə rahatlıqdan əsar əlaməti yoxdur. Bal intafekrə təhəssər. Aksənə o öz halı barədə düşündükdə peşmançılıqla bunu xatırlayır. Və sonra buyurur ki, fa ufin li aqilin yestəcəl bil talə və yensə ma yecni. Vay olsun o insana ki, ve çarçılığa tələsir və etdiyi günahları unutur. Buyurur ki, iki nəfər çöl ərəbi Allah Rəsulunun sallallahu alayhi və sallam huzuruna gəlmişlər. Onlardan biri dedi ki, ya Rasulullah, ayyun nasi xeyr? Ey Allah Rəsululu, insanların ən xeyrlisi hansıdır? O buyurdu ki, man talə umruhu və hism amalu. Ömrü uzun olub əməlləri gözəl olandır. Digəri isə dedi ki, ayul a'mali afdal? Aməllərin ən fəzilətli olanı hansıdır? Buyurdu ki: "Əllə yezalə lisānuka ratban min zikrillahi təala." Dilinin daima Allahı zikr etməklə islaq olmasıdır. Əbu Burzə Əs-Səlmî rəhimehu radiyallahu anhu rivayət edir ki, Allah Rəsululu sallallahu alayhi və sallam buyurmuşdu ki: "Lə təzulu qadəmu 'abdin yawma al-qiyamati hattā yus'al 'an arba'." Qiyamət günü bir insan 4 şey barədə soruşulmadan rahat buraxılmaz. Ayn umrihi fima afnahu və an jasadihim fima ablahu və an ilmihi ماذا عمل فيه və an malihim min ayna iktesebuhu və fima anfaqahu. Ömrünü nəyə sərf etməsi, öz bədənini nəyə istifadə etməsi, bildiyi şeylərdən nəyə əməl etməsi və malını hardan əldə edib, hara xərcləməsi barədə soruşurlar. Sufyanə səuri rahimehullah buyurur ki, من لعب بعمره ضيع أيام حرثه ومن ضيع أيام حرثه ندم أيام حصاده كم أمرنا أين أنزع دندرسا أكين جنلا نزايدا أكين جنلا نزايدا نسا يغم جنلا رندا بشمان صلوك سكر جوزي دوام داري بيروك وبعد هذا فالكلام مع الشباب فإن زمان العمل والمجاهدة في ترك الهوى والبطالة Bu sözlərdən sonra cəmanlara olan söz budur ki, əməl və çalışqanlıq vaxtıdır, nəfsi istəkləri və bəkarçılığı tərk etməkdədir. Allah rəsulullah sallallahu alayhi və səlləm buyurur ki, "Əş-şəbabu şə'bətun minəl-cünun." Gənclik dəlisovluqdan bir şöbədir. Və Səmura bin Cund də rəziyallahu anhu deyərdi ki, "İttəqū sinə şəbāb, innə məş-şəbābu cünūn." Gənc yaşlarda ehtiyatlı olun, həqiqətən də cavanlıq dəli sovluqdur. Lakin cavanlıq insanın ən xeyirli vaxtıdır. Malik ibn Dinar rahiməllahu buyurur ki: "İnnamal xeyr fi şəbab". Xeyir gənclərdədir. Daha sonra İbnü'l-Cauzi rahiməllahu təala buyurur ki: "Va'lem en men talə asyara sələf, aşa qəlbu'l-meyt bil-hawa". Bil ki, sələfin həyatı ilə tanış olan kimsənin nəfsi istəklərlə ölmüş qəlbinə həyat gələr. "Və men təfəkkəra fil-əvaqib" faqad ist'amala gha'iyat ad-dawa insanların aqibəti barədə düşünən şəxs isə ən təsirli dəvadan dərmandan istifadə etmiş olarlar və aqrabul əşya ilə əssalama müfarəqatu man dalla və gawa salamat qalmaq üçün ən doğru şey isə azmış və çaşqınlıq içində olanlardan aralanmaqdır ibn cəzi rəhiməllah buyurur ki bəzi müdrik insanlar demişlər ki öz günləri ilə öz aylarına zay edən yaşadığı aylarla öz illərini zay edən və illərlə öz ömrünü zay edən, yəni onu altüst edən bir insan necə bu dünya ilə fərəhlənə bilər? Və ömrü insanı öz əcəlinə dartıb apardığı, həyatı isə onu ölümə dartıb apardığı bir halda o dünya ilə necə fərəhlənə bilər? Xuleyd el-Asri rahimehullah buyurmuşdu ki: "Kulluna qad ayqana bil maut və ma nara lehu musta'idda." Həm məs, ölümün haqq olduğuna yaxın olmuşuq. Ancaq Onun üçün hazırlıq görəni görmürük. Va kulluna qad ayqana bil jennah və ma nara laha amila. Hamımız cənnətin haqq olduğuna yaxın olmuşuq. Ancaq onun üçün əməl edəni görmürük. Va kulluna qad ayqana bin nar və ma nara laha khaifa. Hamımız cəhənnəmin haqq olduğuna yaxın olmuşuq. Ancaq ondan qorxanı görmürük. Fə aləma təfrahun və ma əsəytum təntəzirun Əleyse annadən ötrufərləhənirsiz və əcəbə nəyi gözləyirsiniz Əlmaut gözlədiyiniz ölümdür fə huve əvvəlu varidən əleykum min Allahi bi xeyrin aw bi şerr Allah tərəfindən sizə ya xeyir ya da şər ilə ilk varid olan da odur ölümdür fə ya ixvatə siru ilə rabbikum səyran cəmila ey qardaşlar Rəbbinizə tərəf gözəl bir tərzdə yollanın. Rəbbinizə tərəf gözəl bir tərzdə gedin. Sufyan ibn Uyeyna rahiməhullah buyurmuşdu ki, bizdən öncə yaşamış insanlardan biri öz müsəlman qardaşı ilə qarşılaşdıqda deyərdi ki, ya hada in istata'ta an la tusi'a ila man tuhib fa af'al. Ey falan kəs, sevdiyin bir kimsəyə pislik etməmək gücündə olsan bunu et. O isə deyərdi ki, və hal yusi'u al insan ila man yuhib. Məcər bir adam sevdiyinə pislik edərmi? O da buyurdu ki: "Nəam, nəfsükə a'zuzul anfus aleyk, fa in asayta Allah-a faqad as'ata ilayha." Bal bütün nəfsələr içində öz, öz özün üçün bütün nəfsələr içində özün üçün ən əziz olan sənin öz nəfsindir. Allah-a asi olacağın zaman isə ona pislik etmiş olacağsan. Və Heysem ibn Ubayd, rahimahullah buyurur ki: "Mən Abid olmuş Huveyl ibn Muhammedin belə dediyini eşitdim. Digərdi ki, sanki Huveyl Uca Allahın önündə sorğu-sual üçün durduqda ona belə deyilmişdi: "Ey Huveyl ibn Muhammed, səni 60 il yaşatdıq. Bu müddət ərzində nə etdin?" Bu zaman 60 il ərzində gecə və gündüz yuxusu bir araya toplandı və ömrümün bir hissəsinin yuxudan ibarət olduğunu gördüm. Daha sonra Yeməy və içməy saatları toplandı və ömrümün bir hissəsinin də bundan ibarət olduğunu gördüm. Və daha sonra dəstəmaz aldığım saatlar toplandı və ömrümün bir hissəsinin bu məşğuliyyətə getdiyini gördüm. Daha sonra namazına, namazıma baxdım, namazımın nöqsanlı, orucumun da natamam olduğunu gördüm. Bu halda məni yalnız uca Allahın əfvi və mərhəməti yaxud da hələk gözləyir. İbn Cazzi rahiməhullahu təala Bu risalənin axırında buyurur ki: "Qad əşərnə fi hāzə l-kitāb ilā mā yakfī fīmā qasadnā lah. Wa siyaru l-mujtahidīn kathīrah. Wa innmā zekarnā nubzatan min ummahāt is-siyar wa l-ma'ānī. Faman yurid Allāhu an yahdīhū yashraḥ ṣadrahu li-l-islām." Yəni biz bu kitabda qəsd etdiyimiz mövzu üçün kifayət edəcək məsələlərə toxunduq. Halbuki ibadətdə ijtihad edənlərin, yəni çalışqan olanların həyatı barədə Çox danışmaq olar, lakin bu mövzunu qısa şəkildə etdik. Uca Allah buyurur ki: "Allah kimi doğru yola yönəltmək istəsə, onun köksünü İslam üçün açar." Və sonda müəllif öz risaləsini bu bu dua ilə bitirib buyurur ki: "Nəsəllullahə əzzə və jəllə təvfiqən, yəhrisunə minə zəlal və yəhussunə aləl cidd vəl-ixlas fi'l-amal. Vallahul muvaffiq." Uca Allahdan bizi yanlışlığa düşməkdən qoruyan və bizi əməllərdə səylə çalışmağa və ixlasa təşviq edən müvəffəqiyyət diləyirik. Uca Allah hər bir xeyirə müvəffəq edəndir. Və subhanak Allahumma və bihamdik əşhədu an lā ilāha illā antə astəğfirukə və atūbu ilayk.